Zəngilanın Ağalı kəndində Ağıllı Kənd Məktəbinin şagirdləri üçün Ulu Öndər Heydər Əliyevin 100-cü il dönümünə həsr olunmuş əməyin mühafizəsi üzrə marifləndirici təlim təşkil olunub. Təlim Fövqəladə Hallar Nazirliyi sənayedə işlərin təhlükəsiz görülməsi və Dağ Mədən Nəzarəti Dövlət Agentliyinin Azərbaycan Dövlət Əməyin Mühafizəsi və Təhlükəsizlik Texnikası Elmi Tədqiqat İnstitutu tərəfindən həyata keçirilən Təhlükəsiz Məktəb Sosial Layihəsi çərçivəsində Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Qubadlı, Cəbrayıl və Zəngilan rayonlarında Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliyi ilə əməkdaşlıq əsasında baş tutub. Ümummilli lider Heydər Əliyevin dediyi kimi, bir hadisənin qarşısını almaq onun nəticəsini aradan götürməkdən daha asandır. Məhz təlimin də məqsədi bu deyimdəki məğzdən ibarət olub. İçərisi, daxili hissəsi yanır. Yəni, bu şəkildə olan uzadıcılardan istifadə eləməyə qaydalar icazə verilir. 28 may müstəqillik günündə təşkil olunan təlim çərçivəsində məktəblilərə əmək, qaz, yanğın, elektrik təhlükəsizliyinin əhəmiyyəti, liftdən istifadə qaydaları, ilk yardım anlayışı mövzularında məlumat verilib. Sənə perpendikulyar şəkildə qalır ki, yorulmayaq. Bu şəkildə başlayırıq eləməyə. Bu ritmlə davamlı olunur. Dayanmadan bu şəkildə ürəyin qapalı masajı olunur. Tədbirdə Ağıllı kəndin 100-ə qədər məktəbli və müəllim heyəti iştirak etdi. Təbii ki, burada uşaqlar da unudulmadı. Onlara 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü ərəfəsində hədiyələr verildi, sertifikatlar təqdim olundu. Məktəb heyəti isə marifləndirici layihənin dəstəyinə görə dəyərləndirici nişanla təltif olundu. Tədbir həmçinin Ağıllı kənd layihəsinin ilk mərhələsinin istifadəyə verilməsinin birinci il dönümünə təsadüf edib. Təlimçi heyətinə müasir həyat standartlarının sosial dəyərlərinə əsaslanan, inkişafın rəmzi olan Ağıllı kəndin qürur verən şərait və nailiyyətlər, zövq qoşayan yaşayış evləri, düşünülmüş infrastruktur, yaşıl enerji qurğuları nümayiş edildi. Ən çox diqqəti çəkən isə Ağıllı kəndin mərkəzində işğala məruz qalan evlərin daşlarından quraşdırılmış qələbə simvolu olan göyərçinlər abidəsi oldu. Qeyd edək ki, Fövqəladə Hallar Nazirliyi tərəfindən işğaldan azad edilən ərazilərdə müxtəlif silsilə tədbirlərin keçirilməsinin davamlı olması arzulandı.